Ayrıbi Tili kanalında yayımlanan xəbərətər verilişinin növbəti qonağı Şəbnəm Tovuzlu olub. Kövrələrək uşaqlığından danışan müğənni ötən illər üçün darıxdığını etiraf edib. Nə qaldısa, o kənddə qaldı. O gözəlliklər, o dad, o məzə. Kənd gözəlliyi başqadır. Hərdən elə darıxıram, nənələrim üçün, mamam üçün, uşaqlığım üçün çox darıxıram. Kəndin o qoxusu, o havası üçün çox darıxıram, deyə müğənni hisslərini bölüşüb.